İnzibati həbs, inzibati xətalar məcəlləsində göstərilən əməllərin törədilməsinə görə məhkəmə tərəfindən müəyyən müddətə, yəni burada 3 aydan artıq olmayan müddətə inzibati qaydada həbs etməni nəzərdə tutur. İnzibati həbs ancaq məhkəmə tərəfindən verilə bilər və o, deməli, xüsusi cəza çəkmə müəssisəsi var, o gedir inzibati qaydada həbs olunanların saxlanma yerində öz cəzalarını çəkirlər. Məsələn, polisin qanunun əmrinə tabi olmama, xırda xuliqanlıq, avtoxuliqanlıqla bağlı məsələlərə görə və digər məsələlərə görə inzibati qaydada həbs etmə məhkəmənin gəldiyi qərarla məhkəmə tərəfindən müəyyən müddətə inzibati həbs edilə bilər.